Bunlar COVID-19 pandemiya şəraitində xalqı təhlükəyə salırlar, xalqın sağlamlığını fikirləşmirlər, çox bərbat vəziyyətdə, antisanitar vəziyyətdə mal bazarını işlədirlər, bunu rəis bilir. Demişli rayonu Qızılkənd kəndinin sakini Əliyev Elməddin bir müddət əvvəl kanalımız vasitəsilə ölkə rəhbərliyinə yerli sahibkarların ona və ailəsinə qarşı etdiyi haqsızlıq barədə şikayət ünvanlamışdı. Şikayətdən sonra sahibkarlar ona olan borclarını ödəsə də daha böyük haqsızlığa məruz qalaraq həbs olunub. Tam şikayəti sizə təqdim edirik. Salam, mən buradan Cənab Prezidentim İlham Əliyevə və onun xanımı çox hörmətli Vice Prezidenti Mehriban xanıma səslənirəm burada. Və Daxili İşlər Naziri İvlət Eyvəzova səslənirəm və Baş Prokuror Kamran Əliyevə səslənirəm və Hikmət Hacıyevə səslənirəm ki, mənim iştirakım Qızılkənd kəndi Əliyev Elməddin şəhadət oğlu 2 ay yarımından qabaq pandemiya şəraitində COVID-19'un ağır bir prosesində Cənab Prezidentimizin əmrini pozaraq İmişdir rayonunun kolxoz vəzirinin müdiri Əziz və Zakir pozaraq karantin şəraitdə, antisanitar vəziyyətdə mal bazarını işlədirdilər. 5000-6000 şəxslərdən. Mən bunu eşitdim, çəkiliş elədim və ölkə rəhbərimə müraciət elədim və kanallara müraciət elədim ki, mənim ölkə rəhbərimə verdiyi sərəncamı bunlar pozaraq, bunlar öz mənafiyi güdür, xalqın sağlamlığını düşünmürlər, rayonların sağlamlığını düşünmürlər. Həm də bunlar 3 ayından qabaq mənim bacımın imişlərinin kolxoz bazarında 44 kvadratlıq yeri var idi. Ölkə rəhbərimin adı ilə, ölkə rəhbərimin və tapşırığı ilə bunlar bazarı remont edir, bazarı düzəldirdi. Bacımın yeri remont edəndən sonra başqa bir şəxslərə bacımın yeri satdılar. Başsız qaldım bacımın, 3 dənə övladı var. Yanımın dövlət tərəfindən heç bir yerdə gəliri yoxdur. Ayda Yezinəmin dostuna arendiyə verərək 80 manat pul verildi Yezinəmin dostuna. Bunlar bu çəkilişi görəndən sonra mənə zəng elədilər ki, gəl bacın yerin pulun verək, ancaq bu kanaldan o şeyi pozdurmaq şərti ilə. Mən kanala müraciət elədim, Allah kanalın rəhbəri də canı sağ eləsin. Stop elədilər ki, yəni sənin başsız qaldır bacın işi düzəlsin. Həm də bunlar çox azdırmaşırlar. Mən getdim, bunlar mənə sentyabrın 10-u günü, bunlar mənə 600 manat pul verdilər. 200 bir verdilər, 400 manat bir, dedilər 6400 manatı da, yəni 8000 dollar vermişdi mənim yeznəm o yer alanda. 7000 manatdan bunlar məndən razılaşdı, cənab prezident. 6000 manat getdilər sentyabrın 15-ü günü mənə pul verdilər, 6-nın yarısı. Mən 6000 manat alıb bazardan bir 10 metr aralaşmışdım, mənə müştirarın əməliyyat qrupası, mənə həbs edir. 48 saat cənab prezident mən nəzarətdə saxladılar. 4 ay ev düz sağ veriblər, 3 dənə də ağır cinayət qoyublar mənim üstümə. Çünki mən ölkə rəhbərimə dəstək olmuşam. Vice prezidentimiz Mehriban xanıma dəstək olmuşam. Mən Daxili İşlər Nazirliyinə dəstək olmuşam. Baş prokurora dəstək olmuşam. Çünki mən Hikmət Hacıyevə dəstək olmuşam. Bugün mən utanmıram ki, ölkə rəhbərimiz cənab prezidentimiz Azərbaycan xalqının ürəyinin bəndi, ürəyinin axan şax damarı və Azərbaycan xalqının başının uzası, Azərbaycan xalqının tarixini yazan, Azərbaycan xalqını düşünən ölkə rəhbərimiz İlham Əliyevə burada səslənirəm ki, mən bu həftənin ikinci günü də mən ölkə rəhbərimin dəstək qrupasının üzvləri bu mal bazarını çəkərək yine bu həftənin ikinci günü pandemiya şəraitində bunlar ölkə rəhbərimin verdiyi sərəncama saygısızlıq edərək xalqı, rayonların sağlamlığını düşünməyərək 6000 şəxsi yenə mal bazarında yığıb antisanitar vəziyyətdə mal bazarını işlədirlər. Bunlar ölkədə müharibə gedir, müharibə şəraitindədir. Ölkə rəhbərimiz yəni çətin durumda heç vaxt qalmasın. Yəni ölkə rəhbərimizin bir dəqiqə bu çətin vaxtda, bu ölkəmizin çətin vaxtında Allah şəhidlərimizə rəhmət eləsin, analarına, valideynlərinə səbir versin. Ölkə rəhbərimizə can sağlığı versin. Bunlar o şəraitdə, yəni antisanitar vəziyyətini yaradıb, öz mənafiələrini götürdülər. Həftədə cənab prezident 80000 manatlar pulu yığırlar. 80000 pulu yığan bazar qon, xalqın sevən, dövlətin sevən, dövlət rəhbərin sevən, ulu öndərin sevən, başsız qadını taftalayıb, yerin əlindən alıb, onun ümidini kəsməklə iş yola gedərmi? Cənab prezident, mən yenə də sizə müraciət edirəm ki, mən
12 ildir sizə dəstəkəm. Bugündən belə Allah Taala nə qədər mənə ömür verəcəksə, mən sizə dəstək olacağam. Xalqı təhlükəyə salan bu Bazarkom Əziz və Zakir məni haqsız yerə həbs elətdiriblər. 4 ay evdus salı veriblər. 3 dənə imiştirarının rəisi Füzuli Şixaliyevdən kompas qurub Əziz Zakir məni həbs elətdirib, 3 dənə ağır cinayət qoydurublar üstümə ki, məni əsarət altında saxlatdırırlar ki, sən niyə ölkə rəhbərimə dəstək olursan? Bugün mən ölkə rəhbərimə dəstəkəmsə, məni həbs edirlərsə, mənim bu qollarım dövlətin qanunun qarşısında hazırdır qandala. Yəni mənim bundan sonra itirəsi nəyimsə yoxdur, mən sizdən həmişə fəxr edəmişəm, fəxr də edəcəm, bunların xahiş edirəm. Və Daxili İşlər Nazirindən, Vilayət Eyvazovdan, Baş Prokurorundan, Kamran Əliyevdən, Hikmət Hacıyev müəllimdən, çox hörmətli vitse-prezidentimiz Mervan xanımdan və Azərbaycanın tarixin yazan, Azərbaycanın hər zaman fikirləşən cənab prezidentimiz İlham Əliyevdən xahiş edirəm ki, bunlar COVID-19 pandemiya şəraitində xalqı təhlükəyə salırlar, xalqın sağlamlığını fikirləşmirlər, çox bərbat vəziyyətdə, antisantar vəziyyətdə mal bazarını işlədirlər, bunu rəis də bilir, yəni bunu çox yaxşı bilir ki, rəis məni haqsız yerə tutublar, mən bazımın haqqı üçün getmişəm, bazımın haqqını veriblər mənə, mən indi şantajçı kimi qələmə veriblər ki, görə mən küllü miqdarda pul tələb eləmişəm, pul almışam. Sentyabrın 11-i günü təhqiqatın rəisi İmiştirandı Daxili İşlər Nazirliyinin nümayəndəsidir. İmiştirandı təhqiqatın rəisi Elsevier məni çağırıb ki, gəl izahat ver, Zakir səndən o çəkiliş eləyəndə səndən şikayət edib. Gəl izahat ver, izahatı vermişik, güvə barışdırıb bizi, mənə çəkib pasportsorun otağına ki, get bacının haqqını alsın ki, deməli mənə bu pandemiya şəraitində mən şantajçı kimi Daxili İşlər Nazirliyinin nümayəndəsi Elsevier, müştərinin təhqiqatının rəisi Elsevier məndən mənə bu şəraiti yaradır ki, get bunu al. Çox sağ olun, cənab prezident. Allah sizi var eləsin.